Salam əzizlərim mənim. Ləzzət şifrə kanalına yenidən xoş gəlmisiz. Bu gün mən sizə bol vitaminli, cevizli, xüsusilə də super ləzzətli sozu ilə fərqlənən gözəl bir salat resepti verəcəyəm. Heç belə bir salat yemirsiniz? Əminəm ki, yox. Onda isə gəlin işə başlayaq. 4 ədəd təzə yaşıl soğan doğuluram onu deyim ki, bütün ərzaqları xırdı-xırdə doğramaq lazımdır. Bizə 3 ədəd iri pomidor lazımdır. Əgər pomidorun ölçüləri kiçik olarsa, 4 ədə ədəd doğraya bilərsiz. 2 ədəd təzə bibər. İçərində olan tumlarını çıxardırıq. Və xırdı-xırdə doğrayırıq. Bir ədəd qırmızı soğan doğrayıram. Əgər evdə əlvizun altında qırmızı soğan yoxdursa, eybi yox. Ağ soğan da doğrayı bilərsiz. Cəfərinə xırdı-xırdı doğrayıram. Bizə 100 qram quz ləpəsi lazımdır. Quz ləpəsini xırdı-xırdı doğrayırıq. üzəlavə eləyirəm. İndi isə salatımızın sozusunu hazırlayacağıq. Sos sozu üçün bizə duru yağ, nar şirəbi, yarım ədəd limon lazımdır. İndi isə hazırladığım sozu salatın üzərinə əlavə eləyirəm. Yaxşıcı qarışdırırıq. Salatı da üzərinə bəzəyici üçün yenə gozləpəzini əlavə edə bilərsiz. Canım əzizlərim, nəhayət ki salatımız hazır oldu. Bu salatın adı qaşıq salatıdır. Bəs niyə üçün adını qaşıq salatı deyilir? Salatın yeykən mütləq qaşıqdan istifadə etməliyik. Ona görə də bu salatın adı qaşıq salatıdır. Gördüyünüz kimi bu salatı digər salatlardan fərqli olaraq çox xırda doğradıq və tərkibində də bolluca sozu var. Və salatı yeyərkən bir qaşığın içərisində həm sozu, həm də doğranmış bütün tərəvəzlərdən olur. Və beləliklə biz bütün salatın həm sozunun, həm də tərəvəzlərinin dadına baxmış oluruq. Əminəm ki, bugünkü alışmili bəyənəcəksiz əzizlərim mənim. Əgər bəyəndinizsə abunə olun. Like verməyinizi gözləyirəm. Sağ olun, sağlamlıqla qalın. Yeni videolarda görüşənə qədər.